Yallah, bismillah. Salam, xoş gördük sizlər, hörmətli izləyicilər. Bugünkü günü Biləcəridə, tam sentr bir ərazidə 6 sotun içində Kupcalı. Belə bir gözəl evdir, mənzildir, həm tədris mərkəzi kimi kurslar üçün hər bir şeyə yararlı bir yerdir. Tam olaraq Kupcalı bir yer, bağı, bağçası, səliqəli bir yerdədir. Obyekt kimi də işləyə bilər. Bura mini kotelnisidir buranın. Burada həyət üçün sanuzeldir. Hamam, sanuzel, parnoy, baseni, hər bir şey mövcuddur. Evin altının qarajı da var. Addelli bura evin alt hissəsidir, qaraj hissəsidir. Evin girişləri çoxdur. Mən də hər bir şeyi izah eləyəcəm. Buradan da girişi var. Evin burada yerləşən basenisi, parnoyu yerləşmə yeridir. Burada beləsinə isti soyuq suyu, basenisi. Burada duşavoyu. Burada parnoy. Səliqəli bir şəkildə hər bir şey işləyir. Burada sanuzelidir. Ev 3 mərtəbədən ibarətdir. Bura həyət üçün olan mətbəxidir. Qoşa daşdır. Tam olaraq monolit betonlardandır. Bar stilli mətbəxdir. Buradan da evə keçid eləmək olur. Evin keçidini buradan etdim. Bura birinci mərtəbənin zalıdır. Zal yeridir. Burada da bilmirəm nədir, amma tüm balon banka, burada qarajıdır. Addelli qarajdır o da. Amma bura aiddir. Buradan da həmən qaraja baxır qapılar. İndi isə sizi evin ikinci mərtəbəsi ilə əsas girişi buradır, birinci mərtəbədən. Evin bir təmir işləri qalıb, aboyları. Evə biraz xərc çəkilməlidir. Obyekt kimi də tam olaraq yararlı bir yerdir. Burada yataq otaqlarıdır. Evin hündürlüyü 3 metrə 50 santıdır. Burada ikinci mərtəbədə sanuzelli. Bura bir yataq otağı. Bütün pəncərələrin qarşısı açıqdır. Şəxsi tikili, cüt daşdan inşa olunub. Şəxsi özləri üçün. Burada da hazır otaqlardır bura. İkinci mərtəbənin əsas girişi buradandır. Bax, bu qapıdan girib. Bura qardirob otağıdır. Paltarını nəsə istəsəz düzəltmək olar. Zalı genişdir. Onun 6'ya zaldır. Hər bir şey detallı şəkildə çəkib göstərəcəm. Bura mətbəx hissəsidir. Geniş bir mətbəxdir. Burada belə balon banka yığmaq üçün yerdir. Burada bir yataq otağı var. Yataq otağın hamam sanuzeli işlək vəziyyətdədir. Burada böyük bir hamam sanuzeli var. Qiyməti sonda qeyd edəcəm.
Qiymət yerinə görə çox ucuz bir qiymətə deyilir. Burada da bir yataq otağı var. Burada bir yataq otağı tam olaraq həyətə baxmaq olur. Görürsünüz, burada buna məxsusdur bu həyət yanı sahəsi. Tam olaraq 6 sotun içindədir. Kupçalıdır. İndi isə sizə mansar hissəsini göstərəcəm. Evin mansarı da var. Parketləri hələ buradadır. Alana üstündə bonus veriləcək o parketlər. Çox super qiymətli. Evin tikintisinin quru qiyməti deyilən qiymətdən baha gəlir çıxır. Mansarın hündürlüyü 5 metrdən çoxdur, 5 metr yarımdır. Burada mansarda belə bir otaq yerləşir. Pəncərəsinin qarşısı hamısı açıqdır. Gözəl bir mansarı var. Burada da bir otaq yerləşib. Ev təmirçisi olduğu üçün qiymətindən, real qiymətindən aşağı verilir. Burada da sanuzeli var. Mansar üçün olan sanuzelli. Burada da mansarın lap yuxarısına çıxmaq üçün yerdir də mən ora çıxmıram. Oranı alan özü baxar. Burada kamen yığılıb, tam hazır vəziyyətdədir, işləkdir. İstəyən qoşdurub işlədir. Ev hər bir obyekt üçün yararlı bir yerdədir. Tədris mərkəzi üçün ev kimi, şəxsi ev kimi də alıb istifadə eləmək olar buranı. Torpağın çıxarışı var. Evə kupça almaq mümkündür. Qiymət 415 min manatdır. Real alıcılar əlaqə saxlasınlar. Onlar üçün endirim olunacaq. Buyurun, səhifədə əlaqə nömrələri var. Əlaqə saxlaya bilərsiniz.